Xarici İşlər Nazirliyi Azərbaycanın işğal olunmuş ərazilərində təcavüzkar Ermənistan tərəfindən təşkil olunan qondarma and içmə ilə bağlı Ermənistan Xarici İşlər Nazirliyinin şərhinə münasibət bildirib. Azərbaycanın işğal olunmuş torpaqlarında təşkil olunan and içmə oyununu Ermənistan Xarici İşlər Nazirliyinin demokratik proses adlandırması bu təcavüzkar ölkənin mahiyyətini göstərməklə yanaşı, onun demokratiya anlayışından nə qədər uzaq olduğunu göstərir. Digər dövlətin beynəlxalq tanınmış ərazisini işğal edib, oradakı insanları etnik təmizləməyə məruz qoyub, insan hüquqlarını köbudcasına pozmaq müasir beynəlxalq hüquqi dildə təcavüz adlanır. Demokratiya yox. Ermənistan xininin istinad etdiyi xalq ifadəsinə gəldikdə isə, birincisi, Azərbaycanın Dağlıq Qarabağ bölgəsindəki ermənilər xalq yox, bu bölgədə yaşayan erməni icmanı təşkil edir. İkincisi, xalqların öz müqəddəratını müəyyən etmə prinsipindən danışmaq üçün Ermənistan Xarici İşlər Nazirliyi əvvəlcə bu prinsipin nə demək olduğunu öyrənməli, Helsinki yekun aktını oxumalı, daha sonra isə bu prinsiplərə düzgün istinadlar verməlidir. İşğalçı ölkənin şərhində sülhdən bəhs etməsi isə riyakarlığın son həddidir. Sülhü düşünən ölkə işğalçılıq siyasəti yürütməz. Sülh istəyən ölkə danışıqlar prosesinə əngəl törətməz. Və nəhayət, sülhü dəstəkləyən tərəf elə sülhün özünə başlıca təhdid olmaz.